Sumqayıt şəhərində şəhid ailələrinin, müharibə ilə əlaqədar xəsarət almış hərbi qulluqçuların, vəlilliyi müəyyən edilmiş şəxslərin məşğulluğuna və sosial problemlərinin həllinə dəstək olması məqsədilə Sumqayıt şəhər icra hakimiyyəti yanında əlaqələndirmə mərkəzi yaradılıb. Artıq əlaqələndirmə mərkəzi bir həftədir ki, fəaliyyətə başlayıb. Keçirilən tədbirdə çıxış edən Sumqayıt şəhər icra hakimiyyəti yanında əlaqələndirmə mərkəzinin rəhbəri Gündüz Əliyev bildirib ki, mərkəz bir həftədir fəaliyyət göstərməsinə baxmayaraq, artıq şəhid ailələrin və qazilərin bir neçəsi işlə təmin olunub və bir sıra problemləri həll edilib. Belə ki, 19 nəfər Azərkimya İstehsalat Birliyinin tədris peşə mərkəzinə yönləndirilib, 10 nəfər müxtəlif sahələrdə işə qəbul olunub, 13 əmək qabiliyyətini itirmiş qazi sahibkarlar tərəfindən himayəyə götürülüb. Məşğulluq marafonu üzrə 25 müəssisədə 50 vakansiya var. Bundan başqa su, qaz, işıq və digər problemlər üzrə müraciətlər müsbət həllini tapıb. Diqqətə çatdırılıb ki, şəhidlərin ailə üzvlərinin, qazilər və digər imtiyazlı kateqoriyadan olan əhalinin şəhər ərazisində fəaliyyət göstərən müəssisələrdə işlə təmin olunmasında qarşıya çıxan problemlər tam aradan qaldırılmalıdır. Bununla yanaşı şəhid ailələri və müharibə iştirakçılarının sosial problemlərinin yaxşılaşdırılması tədbirləri çərçivəsində onlarla mütəmadi olaraq toplantılar, fərdi görüşlər keçirilməli, gündəlik qayğıları ilə maraqlanmalı, həyat səviyyəsinin yaxşılaşdırılmasına yönələn əhəmiyyətli işlər görülməlidir. Tədbirdə qeyd olunub ki, 44 günlük vətən müharibəsində 1200 ədək sumqayıtlı gənc iştirak edib. Onlardan 400 nəfəri əlilliyi müəyyən edilən və edilməyən qazilərdir. O da diqqətə çatdırılıb ki, Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən şəhid ailələrinə daim maddi və mənəvi dəstək olunur. Onlar hər zaman diqqət mərkəzində saxlanılır. İşlər bundan sonra da həyata keçiriləcək. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.